ikisi Azerbaycan'da polis günüdür. Bugün Azerbaycan polisinin yaranmasından 103 il ötür. 1918-ci ildə Azerbaycan Demokratik Respublikası Daxili İşlər Nazirliyinin tərkibində ilk polis orqanlarının təsis edildiyi gün 2 iyul Azerbaycan polisi günü elan edilib. Milli ruhda formalaşan Azerbaycan polisi həm 1-ci həm də vətən müharibəsində rəşadətlə döyüşüb. 1988-ci ildə Ermənistanın Azerbaycana qarşı hərbi təcavüzünü ilk olaraq rəşadətlə dəf edən Nizami Qüvvə Milis sonraki illərdə daxili işlər qoşunlarının hissələri olub. Bu döyüşlərdə 1695 polis əməkdaşı və hərbi qulluqçu şəhidlik zirvəsinə ucalıb. 1110 nəfər isə yaralanıb. Göstərdikləri şücayət və igidliklərə görə 67 nəfər Azərbaycan Milli Qəhrəmanı adına 1143 nəfər orden və medallara layiq görülüb. 2020-ci ilin sentyabr ayının 27-sində başlanan Vətən müharibəsinə Daxili İşlər Nazirliyi Daxili Qoşunların xüsusi təyinatlı dəstələri qatılıb. Vətən müharibəsinin ilk saatlarında Murovdağ istiqamətində olan əlverişli nöqtələr, o cümlədən Murov zirvəsi işğaldan azad edilib. Murovdağ döyüşləri zamanı Pələng və Şahin xüsusi təyinatlı dəstələri savaşıb. Şəxsi heyətdən 7 hərbi qulluqçu Murovdağ döyüşlərində şəhid olub. Ümumiyyətlə, Daxili İşlər Nazirliyi Daxili Qoşunlarının Vətən müharibəsində 66 hərbi qulluqçusu şəhid olub. 346 nəfər yaralanıb, 4 hərbiçisi isə Vətən müharibəsi qəhrəmanı adına layiq görülüb. Bəli, bu sadə bir statistika deyil. Bu, asayiş keşikçilərimizin hətta müharibədə belə bizi qoruduğunun statistikasıdır. Bugün onların günüdür. Studiyamızın qonağı Daxili İşlər Nazirliyinin Polis Akademiyası rəisinin birinci müavini polis polkovniki Mahir Əhmədovdur. Xoş gəlmişsiniz Mahir müəllim. Çox sağ olun. Mahir müəllim, bugün Azərbaycan polisinin xidməti hazırlıq səviyyəsini necə qiymətləndirirsiniz? Yəni, mən bildiyim qədəri ilə bütün polislər məhz sizin akademiyanızın məzunlarıdır. Buyurun, söz sizindir. Çox sağ olun, Xatirə xanım. Mən düşünürəm ki, sizin səsləndirdiyiniz rəqəmlər artıq sualımızın elə cavabı kimi də qəbul etmək olar. Bugün polisin xidməti hazırlığı tək cinayətkarlıqla, cinayətkarlığa qarşı mübarizədə özünü göstərmir. Həm 1988-ci ildə başlayan təcavüzdə, həm də vətən müharibəsində polis nəyə qadir olduğunu bir daha sübut etdi. Siz 88-ci il tarixi yada saldınız. Mən sizə belə bir məlumat verim ki, fevral ayında 1988-ci ildə Xankəndində ilk etirazlar başlayandan bizim şəxsi heyətimiz orada ictimai asayişin qorunmasına və təmin edilməsinə cəlb edilmişdi. Getdikcə, təbii ki, məlumatlısınız, ermənilərin bizə qarşı təcavüzləri artdıqca, artıq bu, belə deyək, daha isti faziya keçirdi. Məlum olduğu kimi, həmin Ərəfədə elə sıravi, intizamlı bir qurum polis idi. Və bu səbəbdən də polis bütün döyüş bölgələrində iştirak edirdi. Mən öz şəxsi heyətimizdən deyə bilərəm ki, həmin Ərəfədən şəxsi heyət bölündü iki yerə, bir hissəsi döyüş bölgələrinə, digər hissəsi tədrislə. Hər 20 gündən bir şəxsi heyət dəyişirilirdi, döyüş bölgələrində olan qayıdırdı, tədrisi davam etdirirdi, tədrisdə olanlar gedirdilər döyüş bölgəsinə. Bir maraqlı məqamı da qeyd edim. Həmin Ərəfədə bizdə xüsusi orta polis məktəbi idi. SSR Daxili İşlər Nazirliyinə tabi idi. Və ona görə də o tipli məktəblərdə müxtəlif regionlardan nümayəndələr oxuyurdu. Və bizim də milis məktəbimizdə həmin Ərəfədə Şimali Qafqazın nümayəndələri oxuyurdular kifayət qədər sayda. Və elə o cümlədən Ermənistandan da nümayəndələr təhsil alırdılar. Siz inanın ki, 90-cı ilə qədər onlar təhsillərini aldılar, heç birinin burnu qanamadan 90-cı ildə də müşahidə etməklə onları tam salamat Ermənistana yola saldıq. Bunu mən onun məqsədlə qeyd edirəm ki, bu bir daha bizim nəyə bir xalq kimi, bir millət kimi qadir olduğumuzu sübut elədi və onlar evlərinə sağ salamat çatanda onların ailələri buna inanmırdı. Nə qədər bizə onlardan təşəkkür məktubları, zəngləri və s. gəlmişdi. Digər xalqların nümayəndələri də biz döyüş bölgələrinə gedəndə onları saxlamaq olmurdu.
Etiraf edim ki, qeyri-rəsmi göstəriş gəlmişdi ki, ancaq azərbaycanlılar. Və bir müddət keçəndən sonra bunlar bunu hiss elədilər və çox böyük etiraza səbəb oldu ki, biz də getməliyik. Ondan sonra biz onları da oraya cəlb elədik. Və ta ateşkəs elan olunana qədər bizim şəxsi heyətimiz orada nəyə qadir olduğunu göstərdi. Digər tərəfdən xidmətə hazırlığımızı biz elə cinayətkarlıqla qarşı mübarizədə də göstərir, bu səviyyə özünü göstərir. Mən sizə deyim ki, MDB dövlətləri və bir çox Avropa ölkələrində cinayətkarlıqla qarşı mübarizə indekslərinə görə Azərbaycan polisi kifayət qədər irəlidədir. Xidmətə hazırlığımız bizim tək hüquqşünas ixtisası kimidir. Digər tərəfdən həm də hərbi hazırlığa da biz diqqət yetiririk. Qeyd edim ki, 2016-cı ildən bizdə hərbi kafedrə yaradılıb. Bizdə xüsusi taktiki hazırlıq kafedrasıdır. Bu sırf polis hazırlığına yönəlmiş bir kafedraydı. Onun bazasında hərbi kafedrə yaradıldı və artıq 3-cü ildir ki, bizim məzunlarımıza polis leytanatı rütbəsi ilə hərbi leytanat rütbəsi də verilir. Və bir daha deyim ki, bu da çox uğurlu bir tandemdir. Ona görə ki, hələ savaş başa çatmamışdı, hər an müharibə başlana bilərdi və 2020-ci il sentyabr onu göstərdi ki, bu lazımlı bir vaxtında atılan addım idi. Mahir müəllim, bayaq mən qeyd elədim ki, Azərbaycan polisi vətən müharibəsində də iştirak elədi və o sadəcə bir belə asayiş keşikçisi, cinayətkarlıqla mübarizə aparan bir polis yox, həm də lazım olanda vətənin keşiyində olan müsəlləh bir əsgər olduğunu göstərdi. Ümumiyyətlə, bununla bağlı sizin fikirlərinizi öyrənmək maraqlı olardı. Mən qeyd elədim, öncə bu döyüş bölgəsinə gedəndə ruh yüksəkliyi o qədər böyüydü ki, biz məcbur uyduq ki, bunların içində o təbliğat işini aparaq ki, hazırda ordu var, ordu öz vəzifəsini layiqincə yerinə yetirə bilir. Mən artıq vətən müharibəsindən danışıram. Və əgər əvvəllər bizdə təhsil alınanların böyük əksəriyyəti polisdə işləyib, polis akademiyasına qəbul olunanlarıydısa, nisbətdə 25%-in 75%-ə, 25%-i orta məktəbdən gələnlər idi, 75%-i isə polisdən gələn. Yəni, bu artıq hərbi hazırlıq keçib, həqiqi xidmətdə olmuşlar idi. Hazırda isə bizdə əyani təhsil alanların arasında polis əməkdaşı, yəni polisdə işləyib gələnlər yoxdur. Hamısı orta məktəbi bitirib və birbaşa polis akademiyasına qəbul olunan. Və siz təsəvvür edə bilməzsiniz ki, vətən müharibəsi başlayanda bunlar arasında bu yüksəkliyi nə dərəcədə idi? Siz məlumatlısınız ki, komendant saatı tətbiq olundu və biz onda müraciət etdik ki, bizi də bu komendant saatının tətbiqində istifadə etsinlər şəxsiyyətini. Bir qədər belə deyim ki, onların bu canfəşanlığının və istəyinin qarşısı onları bu xidmətə cəlb eləməklə götürüldü. Mahir müəllim, işğaldan azad olunmuş ərazilərdə, belə deyək, asayişin təmin olunmasında da Azərbaycan polisi yaxından iştirak edir hal-hazırda. Və belə deyək də, işğaldan azad olunan ərazilərə ilk ayağı dəyənlərdən bir də məhz polislərimiz oldu. Ümumiyyətlə, bu təəssüratlarınız maraqlı olardı bununla bağlı. Düz qeyd etdiniz. Bu, təbii ki, həm böyük bir şərəfdir, digər tərəfdən həm də məsuliyyətdir, böyük məsuliyyətdir. İndi bir şahidi oluruq ki, həmin ərazilərdə heç bir salamat bina yoxdur. Yəni, normal bir fəaliyyət göstərmək üçün lazımı şərait yoxdur. Təbii ki, bütün lazım olan işlər görülür. Ancaq buna baxmayaraq, polis çox böyük ruh yüksəkliyi ilə öz vəzifəsini düzgün, layiqincə qavrayıb və hazırda orada öz üzərinə düşən vəzifələri yerinə yetirir. Düşünürəm ki, zaman-zaman bu barədə məlumatlar verilir. Əhali yox, polis orada sırf öz üzərinə düşən hal-hazırda funksiyalardan çox ermənilərin müxtəlif təxribatların qarşısına alınması, bəzən vətəndaşlarımızın kimi bilməməkdən, kimi daha çox istəkdən istəyirlər o əraziyə geçsinlər, onlarla müəyyən iş aparmaları,
ve diğer burada seslendirebilmeyen yakin ki məqamlar var. Polis orada öz işini kifayet kadar yüksek seviyede görür. Ve xüsusən də həmin ərazilər qeyd edək ki, minalarla zəhərlənib, şikləndirilib və həmin ərazilərə insanların gedişinin qarşısını məhz polislər alır orada olan. Bəli, bəli, artıq bir neçə dəfə mətbuatdan da bəllidir, belə bir bədbaxt hadisələr olub. İndi siz inanın ki, o polis orada həmin bu işi, təbliğat işini, qabaqlayıcı tədbirlərini görməsə, o hadisələrin sayı daha çox ola bilərdi. Mahir mənim, polis olmaq həm də təhlükə ilə üz-üzə olmaq deməkdir. Yəni, biz asayiş keşikçilərinin öz xidməti vəzifələrini yerinə yetirərkən yaralandığının, hətta həyatlarını itirdiyinin şahidi olmuşuq. Ümumiyyətlə, bu məsələn, misal olaraq Gəncə hadisələrini buna misal gətirə bilərik. İki polis əməkdaşı həyatını itirdi bu hadisələrdə. Bu barədə nə deyə bilərsiniz? Siz Hərbi Akademiyanın rəis müavinisiniz. Ümumiyyətlə, ora gələnlər, yeni polis olmaq istəyən şəxslər, gənclər, onlarda bu qorxu yaratmır ki? Mən rəqəmlərə istinad edeyim, Xatirə xanım. Qəbul bizdə keçən ilə qədər 150 nəfər idi, artıq keçən il və bu il 200 nəfərlə gedir. Siz təsəvvür edin ki, müxtəlif seçmə üsullarımıza baxmayaraq, hər bir halda biz xüsusi bir orqanıq, ona görə burada fiziki hazırlıq, sağlamlıq və s. məqamlar var. Hələn bu seçimə baxmayaraq, hər il getdikcə bu dinamika artır, 1200-1300-dən artıq sənət verilir və giriş balı da kifayət qədər yüksəkdir, 600 bala yaxındır bizim giriş balımız. Keçən il bizə 600 baldan artıq yığmış 45-dən çox tələbə qəbul edilmişdir. Gündəlik fəaliyyətində ola bilsin polisin bu şücaəti nəyə qadir və hazır olduğu o qədər də özünü biruzə verməsin. Ancaq inanın ki, lazım olan məqamda o bunu göstərir. Gəncə hadisələrini siz yada saldınız, hər iki əməkdaşımıza Allah rəhmət eləsin, hər ikisi bizim akademiyanın məzunlarıydı və siz təsəvvür edin ki, onların hər ikisi yüksək rütbəli zabitlər idi, tabiçiliyində olan kifayət qədər şəxsi heyətləri var idi. Amma o təhlükə anında onlar kiməsə göstəriş vermək və düşünmək, fikirləşmək belə an olmadı. Onlar dərhal özləri o təhlükənin qarşısını almaq üçün, şəxsi heyətlərini qorumaq üçün o təhlükənin üzrünə atdılar və sonra təbii ki, devlət tərəfindən də, rəhbərimiz tərəfindən də onların bu əməlləri layiqincə qiymətləndirildi və burada mən bir məqamı qeyd etmək istəyərdim. Həm ölkə başçımız, həm bizim hörmətli nazirimiz fikri yönəldirlər ki, polisin fəaliyyəti vətəndaşın məmnunluğunu qazanmaqdan ibarət olmalıdır. Və həmin o zabitlərimizin dəfin mərasimində inanın ki, Gəncədə küçələr imkan verdiyi qədər insan toplusu var idi. İndi bizim adət-ənənəyə görə bədbəxt hadisələr, yəni yas mərasimlərinə dəvətlə getmirlər. Şənliyə dəvətlə gedirlər. Burada mən sizi inandıram ki, bütün şəhər əhalisi iştirak edir və bu da mən düşünürəm ki, həm polisə olan münasibət, polis əməkdaşlarımızın gördüyü işlərə rəğbət göstəricisindən biridir. Mahir müəllim, bütün dünyada olduğu kimi Azərbaycanda da artıq bir ildən çoxdur ki, pandemiya hökum sürür, pandemiya vəziyyəti hökum sürür. Ümumiyyətlə, bax, belə bir vəziyyətdə polisin də üzərinə böyük bir vəzifə düşür. Bu vəzifəsinin öhdəsində necə gəldi polis? Mən düşünürəm ki, verilən qiymətlər mətbuatda da, ara bir müsahibələrdə də öz əksini tapıb. Mən yenə də öz şəxsi heyətimizdən misal gətirmək istəyərdim. Elə komendant saatının ilk tədbiqindən, keçən il pandemiyanın lap tüğyən eləyən zamanında bu SMS icazələrlə çıxmaq və s. Burada da bizim kursantlarımız xidmətə çıxırdılar. Və bir daha bir məqamı qeyd edelim. Digər təhsil məhsələrindən fərqli olaraq biz xidmətə getməklə təhsildən azad eləmirdik. Günün bir yarısı, tutaq ki, həftənin müxtəlif günləri, müxtəlif kurslar gedirdilər xidmətə, digərləri təhsildə idilər, sonra yerləri dəyişirdilər. Təhsildə olanlar xidmətə, xidmətdə olanlar təhsilə. Və vətəndaşlarımızın da bu xidmət
mövünden bu bizim emektaşlarımızın, kursatlarımızın apardığı xidmətleri kifayet kadar yüksek kıymetlendirirler. Sizin yəqin ki məzunlarınız bu işğaldan azad olmuş ərazilərə ezam olunurlar, orada işləyirlər belə deyə. İstəklə sizə müraciət edənlər olur mu ki, özləri də istəyirlər getsinlər işğaldan azad olmuş həmin ərazilərə, orada xidmət çəksinlər? Təyinat məsələsi bir qədər artıq bizim polis akademiyasının səlahət çərçivəsindən kənarda olduğundan, sadəcə olaraq mən həmin ərazilərdən, təbii ki 30 ildir bunlar oradan çıxırlar, indiki məzunlarımızın 21-22 yaşları var, o əraziləri görmüyüblər, amma təbii ki böyüdükləri ailədə həmin o torpaqlarından, həmin o el obalarından kifayət qədər məlumatlıdırlar və hələ ki biz bir dənə belə faktla rastlaşmamışıq ki, kimsə, onu da qeyd edirəm ki, bizdə təyinatda böyük əsarəti püşkətmə aləndir, kimsə düşsün və desin ki, mən ora getmək istəmirəm, belə bir faktla biz rastlaşmamışıq. Oldu, təşəkkür edirəm sizə Mahir müəllim. Bir daha sizi və sizin simanızda bütün heyəti təbrik edirəm. Çox sağ olun, minnətdarım sizə. Qonağımız Daxili İşlər Nazirliyinin Polis Akademiyası rəisinin birinci müavini polis polkovniki Mahir Əhmədov idi. Biz polis günündən və asayiş keşikçilərinin Azərbaycan xalqının həyatında oynadığı roldan danışırdıq. Görüşənədək.